Yaşıl Asan Təşəbbüsünün koordinatoru Səkinə Həsənova, Yaşıl Asan könüllüsü Ruslan Kazımlı, hoş gördük. Asan Akademiya layihəsinin təşkilatçısı İbrahim İbrahimov, sabahınız xeyir olsun. Asan Akademiyasının layihəsinin rəhbəri Toğrul Həsənov, Asan xidmət könüllüsü Sevinç Abdullayeva və eyni zamanda Asan xidmət könüllüsü Ayşən Həsənova. Hoş gördük sizi, sabahınız xeyirli uğurlu olsun inşallah. Və əziz dostlar, gördüyünüz kimi könüllərimiz bir qismi buradadır. Onlar məlum layihələrlə bağlı bizim qonağımızdır. Amma başlamaq istərdik ki, ilk layihələrdən söhbət Asan Könüllüləri Təşkilatının Nəqliyyat Bələdçisi adlı yeni layihədən təqdim edib. Bax, bu layihə nədir? Bundan başlayaq. Belə deyək, Asan xidmət fəaliyyətə başladığı ilk gündən etibarən könüllərlə əməkdaşlıq eləyir və könüllərin özləri istər Asan xidmət mərkəzlərində istərsə də belə deyək, könüllü fəaliyyəti ilə bağlı mədəni və hüquqi maarifləndirmə işi aparır. Nəqliyyat bələdçisi gəlin ictimai nəqliyyatdan düzgün istifadə edək şüarı altında 500-dən çox Asan könüllüsünü bir yerə toplamışdır. Bu nəqliyyat bələdçisi ilə bağlı ictimai nəqliyyatda ümumiyyətlə avtobuslarda ön qapıdan daxil olmaq, arxa qapıdan düşmək və ya dayanacaqlarda vətəndaşlara, məsələn, kartlara gediş haqqının yüklənməsi ilə bağlı köməklik göstərilməsi, eyni zamanda avtobus daxilində, məsələn, ucuz səslə danışmaq, yeməkdən istifadə eləmək ilə bağlı ictimai nəzarət mexanizmini elə bu gənclərin özü könüllü şəkildə necə həyata keçiriləcək? Onlar sadəcə olaraq səhər tezdən oyanır və öz jiletini əyninə geyinir, avtobus dayanacağına yaxınlaşır və içəri, avtobusun belə deyək, içərisinə daxil olur və belə deyək ki, mədəni şəkildə nəzakətlə vətəndaşlara bu barədə bukletlər, broşurlar paylayır və s. onları belə deyək, bununla bağlı məhərləndirir. Bunlardan kim paylayıb bizimlə bərabər? Deməli, Ayşən xanım buradadır. Ayşən xanım, Ayşən xanım, bax, bukletləri təqdim edirsiniz, deyilmi? Necə qarşılanır ümumilikdə? İstifadə edirsən, gəlib yaxınlaşıb bir adam deyir ki, bax, burada yeməkdən yemək olmaz, belə mi deyirsiniz, yoxsa necə? Vətəndaşlar sizə yaxınlaşan vaxt... Mikrofona dərsin. Mikrofonu zəhmət olmasın. Vətəndaşlar bizə yaxınlaşan vaxt onlara müraciət edirik ki, yəni buketlərə baxırlar. Əslində onlar özləri də çox yaxşı qarşılayırlar. Çünki bu həm onların rahatlığına görə, həm şoförün, yəni sürücünün rahatlığını təmin eləyir. Və biz onlara müraciət edərək bildiririk ki, siz yəni qarşı qapıdan daxil olaraq arxa qapıdan çıxın. Və bu da onların xidmətini... Sərt reaksiya olur mu? Çox az hallarda olur. Onu da biz normal... Mən buradan düşmək istəmirəm. Mən istəyirəm buradan istifadə edəm. Biz onu da normal qarşılayırıq ki, ola bilsin ki, insanlar evdən çıxanda nəsə... Biraz agresiv çıxar, səhərdir. Onlar da xoşgülər üzrə qarşılayırıq ki, yəni rahatsızlığına yola salırıq. Ayşən, ümumilikdə bax, sizə müraciət edənlər çoxdur mu bax insanlar arasında? Bax, dayanmışsınız, səhərbədə qeyd etmişsiniz, əyninizdə bilmədikləri belə deyək də. Hə, bilmədikləri mövzu o barədə olur ki, bəzən kartların yüklənməsi haqqında soruşurlar. Məsələn, elə stansiyalar olur ki, bəzi dayanacaqlarda kartları yükləmək üçün yerlər var, bəzilərində yoxdur. Biz onları bildiririk ki, yəni öncədən çox yükləyin ki, sizə də problem olmasın. Və yaxud da ki, istiqamətləri göstərdirsiniz ki, və yaxud da istiqamətləri göstəririk ki, hansı dayanacaqda var, yəni o dayanacaqlara yaxınlaşa bilərsiniz. Də, qaydaq bu mövzusu. Əlbəttə ki, bu nəqliyyat bələdçisini gördüyü işlərdən biridir. Amma xüsusi olaraq, yəqin ki, bunlar da bir treningdən keçib, hazırlanıblar, onlara bəlli bir qaydalar təqdim olunub. Daha çox nəyin üzərində dayanmışsınız ki, bax, bu istiqaməti, bu vərdişləri aşılayaq və yaxud da bu vərdişləri təqdim edək? Əslində, biz bunun başlanan öncə ən birinci işimiz ondan ibarət olmuş ki, könüllüləri tanış etmişdik həmin ictimai nəqliyyat növləri ilə və ümumiyyətlə ictimai nəqliyyat sistemi ilə. Daha sonra əsasən hər bir asan könüllüsü vətəndaşla iş və vətəndaşla iş zamanı böhran vəziyyətdən idarə olunması üzrə həmişə təlimlər keçirir. Eyni zamanda bu nəqliyyat bələdçisi layihəsinin başladıqdan öncə biz onları təlimatlandırmışdıq. Çünki hər bir force major vəziyyətdə biz artıq hazırlığı qoyurduq ki, heç bir halda könüllü hər zaman çıxış yolunu bilsin. Və ona görə ilk növbədə biz onları ictimai nəqliyyat sistemi ilə tanış olmuşuq, çünki onları bilsinlər ki, nə haqqında maarifləndirilir. Və ikinci məsələdə də vətəndaşla iş haqqında force major hallarda necə böhran verir. Maarifləndirmə işini bu dəqiqələrdə də apara bilərik. Hansı mesajınız ola bilər nəqliyyat bələdçisinin bir mesaj olaraq? Əsas nəqliyyat bələdçisinin məsələsi ondadır ki, bugün ölkəmizdə çox böyük islahatlar gedir və nəqliyyat islahatı da ondan biridir. Çünki əslində məsələ də ondan ibarətdir ki, biz 10 illiklərlə başqa cür nəqliyyat sisteminə istifadə etmişik. Ona görə əsas mesaj sadəcə ondan ibarətdir ki, biz əminik ki, bu çox tezliklə bütün bu islahat qutaracaq və vətəndaşlarımız da artıq yeni tip ictimai nəqliyyat növlərindən daha fəal istifadə etsinlər və artıq belə deyək də,
yeni nesil ictimai nəqliyyatına keçirilir sürətlə. Məsələ, bax, bu yeni asan nəqliyyat belətçilərinin işi də ondan ibarətdir ki, bu insanları, sərnişinləri, belə deyək, marifləndirsinlər. Və xüsus olaraq burada masters innovativ texnologiyalardan söhbət gedir. Məsələ nədir, dostlar? Bunu biraz aydınlaşdıraq. Əslində, burada biz müasir innovativ texnologiyaları qeyd edəndə daha çox kart, yəni yeni kartların istifadəsi ilə bağlı. Bilirsiniz ki, o kartların mexanizmi tamam fərqlidir və onların, belə deyək, istər ümumi gedişli, məsələn, bir dəfəli kartlar var, bir də, məsələn, 4 istifadəli kartlar var ki, bu kartlarla bağlı biz onları məlumatlandırırıq ki, vətəndaşlar səhvən, məsələn, daha az gedişli kartlardan istifadə edir ki, bu da onlarda daha sonra, belə deyək ki, vətəndaş narazılığına yaradır ki, bu isə xoşa gəlməz hal kimi bizim tərəfindən qiymətləndirir. Şuarınız da var. Necədir o şuar? Gəlin ictimai nəqliyyatdan. Düzgün istifadə edək. İstifadə edilərmi və istifadə etməyəndə düzgünlüyü göstəririk ona. Amma əsas bəlli bir qaydalar var. Bu qaydaları bəlkə səhər tamaşaçılarının diqqətinə çatdıraq. Bunlar hansılardır? Ayçın xanım, sanki bu dəqiqə, bax, o formanı giymişsiniz əyində. Bu dəqiqələrdə birinci sərnişinə söz deyə bilərsiniz. Qeydləriniz nələr ola bilər? Bax, bir nəqliyyat bələdçisi olaraq. Buyurun. Nəqliyyat bələdçisi olaraq hər gün onları gülər üzlə qarşılayaram birinci, səhərlərinə yaxşı başlasınlar deyən sabahınız xeyri olaraq. Başqa da müraciət formamız həmişə şey olur ki, kartlarınızı daxil edin və oturacaqlara keçin və yəni öz rahatlığınız üçün bir-birinizə yəni çox sıx olmayın. Belə müraciətlərimiz olur və onlar da çox yaxşı qarşılayırlar. Çünki yəni yenə dediyim kimi onların rahatlığını təmin edir. Bəzən olur ki, arxadan keçəndə də yəni müraciət edirik, undururlar. Çox vaxt hələ adət eləməyiblər, olur marşrut dayananda. Amma o da aradan qalxır yavaş. Sevinç xanımı da gəl, Rəşad, dinləyək. Çünki o da bir nəqliyyat bələdçisidir. Bax, siz elə bilin ki, səhər tamaşaçılarına, belə deyək, hər hansı bir məlumatları çatdıracaqsınız. Elə Ayşən xanım da qeyd etdi ki, gülər üzlə hər səhər onları qarşılayırsınız. Bax, buyurun, elə gülər üzlə səhər tamaşaçılarını qarşılayın və, belə deyək, marifləndirmə işini görün. Hər vaxtınız xeyir, hər kəsi salamlayıram. Buradan hər kəsi demək istəyirəm. Necə istifadə edək? Bax, bu nəqliyyatdan düzgün istifadə edək şüarı altında. Düzgün istifadə etmək nədir? Ön qapıdan inmək, arxa qapılardan düşmək lazımdır və kartları düzgün doldurmaq lazımdır. Həyəcanlanmamaq lazımdır, sizin həyəcanınız bu dəqiqə. Yüksəkdən danışmaq və içəridə yemək yemək olmaz, bunun kimi qaydalar var. Aha, bunu ki, mənim üçün çox maraqlıdır, çünki əsas məsələrdən biri də odur ki, ələ xüsusda vətəndaşa bildirəndə bunu irad olaraq, bunun düzgün olmadığını tərzimdə, istər-istəməz bir az adamda diskomfort vəziyyət yaranır. Bu hallarda üzləşdikdə hər hansı bir, belə deyək də, təsir mexanizmi deyim, bundan istifadə etmək olmaz, niyə istifadə etmək olmaz, bunu niyə bu cür etməlisiniz, məsələrə aydınlıq gətirirsiniz mi, yoxsa yox? Yox. Gətirmişsin, amma gətirmək lazımdır məncə. Bir qədər əvvəl Fərid qeyd elədi ki, force major hallara asan könülləri hazır olmalıdırlar. Bax, bu force major hallar dedikdə hansı hallardır və asan könülləri bu hallarla rastlaşırlarmı? Təbii ki, mən belə deyim, elə ilk dəfə, ilk xəttə artıq çıxanda, mən ilk bələdçilərdən biri elə mənlə Sahil bəy idi, çünki özümüz bilmək istəyirik ki, nələr çıxacaq orada və özümüz də qarşılaşmışdıq. İlk növbədə müəyyən aqressiya hər bərdən olur və bəzən kiminsə, kiməsə xoş gəlməyə bilər ki, sonra deyirsiniz. Əsas force major haldan çıxış yolu odur ki, sizə qarşı kimsə aqressiyanın çıxanda siz ümumiyyətlə aqressiyanı göstərməyəsiniz. Çünki o, ən birinci növbədə təəccübləndirəcək. Ona görə qarşınızdakı insan bilməyəcəyiniz reaksiya versin. Ola bilər qarşınızdakı insan həddindən ziyadə aqressiv olsun və o sadəcə dava axtarsın. Bu şəkildə də sadəcə onu yenə də sakitcə yönləndirir. Demək ki, başa üçdü, buyurun, hörmətinizə çox sağ olun, keçin. Və ondan sonradakı, yəni, çox, hələ bugünə qədər elə hal olmayıb ki, artıq elə bir təbəssümlə onu qarşılandan sonra kimsə aqressiya ilə qayıtsın. Çünki bir növ artıq pərt olur həmin an və bütün demək istədiklərinin artıq olunur. Amma burada bir könülün bir şüarı da yarana bilər ki, sakitlik, sakitlik və yalnız təmkinlik. Siz kəməklik göstərdə. Əziz dostlarımız, digər bir layihə var. Digər layihə isə Asan Akademiyadır. 2015-ci Asan Akademiya 2015 deyirsin, deyil mi layihənin adıdır? Və 184 könülü qatılıb, onlardan 30 nəfər təlimlərdə iştirak edib. Gəlin, bu layihə barədə ətraflı məlumat verək. Bəli, bildiyiniz kimi Asan Akademiya artıq ikinci ildir ki, Asan Könüllər Təşkilatı tərəfindən baş tutur və keçən ildən fərqli olaraq biz istədik ki, bu il o layihəni daha da inkişaf etdirək və bu il bizim
biz təlimçilərin sayını çox artdıq, 4 elədik. Məqsədi nədir? Bax, bu akademiya məqsədi nədir ki, ikinci dəfədir artıq yaranır. Buyurun, layihənin əsas məqsədi onunla ibarətdir ki, könüllərimizin gələcək kariyerasında istifadə edəcək və lazım olan bilik və bacarıqları onlara ötürməkdir. Nə kimi bilik və bacarıqlar olur? Məsələn, istiqamətlər olur? Təlimlər iki hissədən ibarət idi. Birinci isə psixoloji təlimlər. Məsələn, manipulyasiya, beynin funksiyaları, effektiv kommunikasiya və digər mövzular. İkinci isə daha çox biznes yönlü və şəxsi inkişaf yönlü mövzuları idi. Məsələn, layihələrin idarə olunması, zamanın idarə olunması, qərar vermə bacarıqları, təqdimat bacarıqları və s. Biz qeyd etdik ki, 30 nəfər artıq təlimlərdə iştirak edir. Bax, bu təlimlərə seçim necə aparılır? Bu könüllər arasında 184 könüllü qatılıb və 30 nəfəri isə təlimlərdə iştirak edir. Bu seçim prosesi necə gedir? Necə həyata keçirilir bu könüllər arasında? Biz onlayn müraciət qoymuşduq ki, könüllərimiz ora müraciət eləsin. Və əslində o işə İbrahim bəy baxırdı. İstərsiniz o daha ətraflı danışsın. Buyurun. Toğrul müəllimin də qeyd elədiyi kimi Asan Akademiya bu il artıq ikinci dəfədir keçirilir. Mən bildirmək istəyirəm ki, birinci Asan Akademiyada mövzumda iştirak eləmişdim və həqiqətən oradan qazandığım biliklər və praktiki bacarıqlar mənə bugün də kömək olmaqdadır. İkinci Asan Akademiya müraciətlər hansı qaydada olmuşdur? Biraz o haqqda məlumat verim. Toğrul bəyin qeyd elədiyi kimi bir onlayn müraciət forması hazırlanmışdı və bunun vasitəsilə könüllülər qeydiyyatdan keçirdilər. Qeydiyyatdan keçənlərin sayı 500-dən çox idi və bizim müsahibəyə çağırdığımız könüllülər isə 180... Hansı meyarlara cavab verməli idilər? Hansı meyarlara cavab verməli idilər? Bu könüllülərin ilk öncə, belə deyim də, az da olsa özlərini ifadə eləmə qabiliyyətləri olmalı idi. Digər tərəfdən, yenə qeyd edirəm, az da olsa dünya görüşləri olmalı idi və könüllülük dəyərlərini daşıyan şəxslər olmalı idilər bu şəxslər. Və bu şəxsləri cəm etdikdən sonra isə Asan Akademiyasının məzunları oldular. Ümumilikdə, bax, vərdişləri də daha da təkmilləşdirilir. Amma ümumilikdə bir layihə də var, maraqlı layihə. Söhbət hər kağızı bir yarpağa dəyişək layihəsidir. Bu layihə barədə kim məlumat verəcək, dostlar? Çəkinə siz verəcəksiniz, buyurun. Salamını istəyirəm sizə. Hər vaxtınız xeyir olsun. Yaşlasan təşəbbüsü Asan Könlər tərəfindən yaradılmışdı. Hər kağızı bir yarpağa dəyişək layihəsinə köməklik kimi demək olar. Yaşlasanlar könlər qrupu bir ekologiyanı sevən və sosial məsuliyyəti anlayan könlərdən ibarətdir yaşlasançılar. Bizim məqsədlərimizdən biri, əsas məqsədlərdən biri kağız israfını azaltmaq, yenidən kağızı yenidən istini təşviq etmək, təbiəti qorumaq və ekoloji balansa nail olmaqdır. Yeni bir tədbirlərimiz keçirilib, bəlkə özünüzün də xəbəriniz var, Yaşıl Dağ aksiyamız idi. Aksiyanın birinci hədəflərindən biri sosial məsuliyyət anlayan vətəndaşları bir araya yığmaqdır. Bəli, biz ona nail olduq, 3000-ə yaxın vətəndaş bizə iştirak elədi aksiyamızda. Hadisə 20 tona yaxın kağız yığılmışdır aksiyamızda. Aha, bu aksiyada. Bax, yarpağa dəyişik. Necə dəyişdirin? Bu, bəlli bir istehsalat prosesinə verilir, onlar qəbul olunur, ödənişlər əsaslarına və bunun əvəzində ağac məkili, yoxsa necə? Proses nədir? Qeyd etmək istərdim ki, 50 ton kağız bir şam ağacına bərabərdir. Aha, bu məntiqdən yalansın və məsələn bu cür həll etməyə çalışırsınız. Ümumiyyətlə, bax, bu aksiyada kimlər iştirak edib? İştirak etmələ bərabər nə etmək lazımdır ki, bax, bu aksiyanın tərkib hissəsini, bugünlərində asın könülləri olmaya da bilər. Siz dediniz ki, başlarında bunun sayı az idi, amma sayı mahiyyət etibarilə çoxaldı. Bu dəqiqələrdə, bax, bu könüllər işinə qoşulmaq istəyən tamaşaçılarımız ola bilər, bu cür təbiət sevər tamaşaçılarımız ola bilər, yaşlılığı sevən tamaşaçılarımız ola bilər. Necə iştirak etsinlər və bu layihənin davamı olacaqmı? Buna bənzər layihələr planlayırsınızmı? Qeyd etmək istəyərdik ki, belə deyək, Yaşıl Asan təşəbbüsü məsələ Asan könüllərin təşəbbüsüdür. Sadəcə olaraq, belə deyək, gənclər Asan xidmət mərkəzində könüllü fəaliyyətinə qoşularaq, belə deyək, yaşıl həftəliklərimiz var, yaşıl 10 günlüklərimiz var. Məsələ, Ruslan da yaşıl, belə deyək, könüllülərdəndir. Bizim sadəcə olaraq Yaşıl Dağ, indi biz Sumqayıl şəhərində həyata keçirmişdir bu aksiyanı və gələcəkdə istər Bakı şəhərində, istərsə də regionlarda bu aksiyanı biz həyata keçirməyə düşünürük. Çünki istər, belə deyək, sosial məsələyə
məsuliyyət anlayan insanları toplamaq nöqteyi nəzərdən, həm də vətəndaşlara daha yaxşı kağız israfı ilə bağlı mesaj vermək nöqteyi nəzərdən bu çox vacibdir. Bir məsələni qeyd eləmək istəyirəm ki, vətəndaşlarımıza da buradan səslənir ki, asan xidmət mərkəzlərində konteynerlar quraşdırılmışdır və biz belə deyək ki, o konteynerlara kağız məmulatlarını, yəni istifadə olunmuş kağızları biz qəbul edirik. Bəli, bütün asan xidmət mərkəzlərində demək olar ki, bu qəbul prosesi həyata keçirilir. İstər Bakı şəhəri, istərsə də bölgəmizin regionları Sumqayıt, Gəncə, Bərdə, Sabirabad və biz belə deyək ki, vətəndaşlarımızı çağırırıq ki, gəlin belə deyək, istifadə olunmuş kağızları təhvil verin və onlar yenidən emala keçsin və belə deyək ki, ağaclar kəsilməsin, ekoloji balans qorunsun. Yaşıl könüllüsüdür. Siz nə düşünürsünüz? Necə iştirak etmək lazımdır? Çünki yaşıl könüllüsünün Səhil bəy də qeyd etdi, əsas məqsədi bax bu ekoloji balansı qorumaq və ekoloji mədəniyyət, ekoloji maarifləndirməni təbliğ etməkdir. Baxın necə təbliğ edirsiniz, necə qoruyursunuz, necə maariflendirirsiniz? Biz də eyni zamanda əvvəl Asanda Asan kəndi seçimi fəaliyyətə başladım, daha sonra Yaşıl Asanda Yaşıl Asan aksiyasına qoşuldum. Biz eyni zamanda Asan xidmət daxilində və eyni zamanda asan xidmətdən kənarda olan obyektlərə yaxınlaşırıq, onları bu haqda məlumatlandırırıq və bu aksiyaya qoşulmasını təbliğ edirik. Təmin edirsiniz ki, bax, bu aksiyaya qoşulmaq lazımdır. Bir mesajınız nə ola bilər? Təbiəti qoruyaq. Necə qoruyacaqsınız? Bunu da bir üsullarını demək lazımdır. Bəli, öz aksiyamızda olduğu kimi yararsız kağızları atmayaq, onları yığaq, təkrar emal üçün. Məncə, bir də var olan ağacları qırmayaq, bitki örtüyünə zərər gətirməyək. Üstəlik, hər hansı bir ələq sütü bunu yaz fəsində görürük və bir ağac çiçəklərdimi sanki onun çiçəyini dərərək yaxşı bir iş görürük. Bunu etməyək, valideynlər yaxşı nümunə olsunlar, zibili çölə atmasınlar, sükanını maşını idarə edərkən hər hansı bir tulantını çölə atmayaq. Daha mesajlarımızın sayı çox ola bilər, deyil mi dostlar? Əslində, bu maarifləndirmə işləri biz təbiətin, əgər biz ekologiyadan danışdıq, təbiətə nəzər salsaq, görərik ki, təbiətdə bütün inkişaf, yəqin ki, dostlar da mənimlə razılaşarlar, ibtidaidən aliyə qədər gedir inkişaf, amma ümumilikdə maarifləndirmə tədbirlərini gördükdə isə bugünkü gündə biz alidən ibtidaiyə getməli ki, yəni böyük bir, şəxsi bir nümunə olmalıdır ki, biz uşaqlara da, gənclərə də, körpələrə də bax bu tədbiri, bu maarifləndirmə işini ümumilikdə təbiəti sevmək və onu qorumaq necə olmalıdır, bunu öyrədə bilək. Mən əminəm ki, bax bu cür könüllülük fəaliyyətləri, ümumilikdə bu cür layihələr, bax bu istiqamətdə atılan mühüm bir işlərin tərkib hissəsidir. Biz bilirik ki, mütəmadi olaraq dövlət tərəfindən, dövlət siyasətində əsas prioritet istiqamətlərindən biri də məsələn elə ekoloji zənginliklərimizi, flora faunamızı qorumaq, onları daha da inkişaf etdirmək, zənginləşdirməkdir. Bu işdə hər bir vətəndaş fərdi olaraq maraqlı olmalıdır və xidmət göstərməlidir. Əminik ki, biz izləyən tamaşaçılarımız da bax bu cür işlərə qoşulmuş olacaq. Sizə təşəkkürümüzü bildiririk. Minnətdarıq ki, bu səhər çağı gəldiniz, bu cür maraqlı layihələri səhər tamaşaçılarının diqqətinə çatdırdınız və eyni zamanda bir də mesaj ötürdünüz ki, necə bunu etmək lazımdır, nəyi necə etsək, nəticələrdə çox uğurlu olmuş olar. Çox sağ olun dostlar, işlərinizdə hər birinizə uğurlar arzulayırıq və hər zaman sizi yeni-yeni layihələrlə studiyamızda gözləyirik, minnətdarıq sizə. Və əziz tamaşaçılarımız, biz sizin təcrübünüzə səbəb olacaq rubrikalarını davam etdiririk. Bu dəfə isə dünyada nələr olmur deyib keçmirik. Psixoanalizin atası hesab olunan Zigmund Freud'un yazdığı İndiyədə heç yerdə dərc olunmamış 3 məktub Argentinanın Rosario şəhərində keçirilən sərgidə təqdim edilib. Məktublar İspaniya əsilli Argentinalı psixoanalitik Angel Garmanın arxivindən tapılıb. Tədqiqatçıların sözlərinə görə 1911-ci ildə birinci məktubu yazılanda Garmanın cəmi 7 yaş olub.